Salam uşaqlar. Demək, bu günkü dərsimiz funksiyanın kəsilməzliyidir. Çox uşaqlarda funksiyanın kəsilmə və kəsilməz olması anlayışı bir az yanlış fikirlər yaradır. İndi biz baxaq görək ki, funksiyanın kəs kəsilməzliyi bir də kəsilən olması nə deməkdir. Funksiyanın kəsilməzliyi bir çox hallarda sadəcə olaraq aşağıdakı kimi izah edilir. Əgər hər hansı funksiyanın qrafikini qələmi bələkdən ayırmadan çəkmək mümkündürsə, yəni taq qrafiki qururam, qələmi e, a, sona kimi ayırmıram da mən burdan. Ayırmıramsam, deyir bu funksiya kəsilməz funksiyadır. Əks halda, qrafikin kəsilmə nöqtələri, yəni sıçrayış nöqtələri, yəni bilirsiniz, çəkirəm və burdan qaldırıb digərinə qoyub oradan başlayıram qrafiki çəkməyə adlanan nöqtələri var və bu funksiya kəsiləndir. Kəsilən funksiyanın qrafikini qələmi vərəqdən ayırmadan bir dəfəyə çəkmək mümkün deyil. Yəni kəsilən funksiya üçün deyir bu. Funksiyanın nöqtədə kəsilməzliyi. Funksiyanın nöqtədə kəsilməz olması üçün qrafik bu nöqtədə qırılmamalı. Qrafikdə sıçrayış olmamalıdır kəsilməz olması üçün deyir buna qrafiki aşağıda verilmiş funksiyaların x=c nöqtəsində ya qırılması ya da sıçrayışı var. Deməli bu funksiyalar x=c nöqtəsində kəsiləndir. Bu hallarda nəzərdən keçirək. İndi fikirləşin uşaqlar, belə bir qrafiklər verilib. Bu qrafikdə deyir f(x) təyin edilməmişdir. f(x) bax bu hissədir. Təyin edilməmiş, bax fikirvin içərisində boşdur. Yəni bu qrafik qurulanda gəlir bura təyin edilmir. Qələm qalxır, təzədən gəlir bura. Demək, kəsilən funksiyadır. Sonra ikinciyə baxırıq. Burada limit f(x) yəni x yaxınlaşır cədə mövcud deyil. Fikir verin. Burda qrafik gəlir bura. Qələm qalxır, sıçrayış edir aşağı. Aşağıdan, təzədən gedir belə bir qrafik alınır. Deməli bu da kəsilən funksiyadır. İndi bu qrafikə baxırıq. Qrafik gəlir yuxarıdan, baxın bura gəlir. Gələndən sonra düşür, sıçrayış edir aşağı. Təzədən aşağıdan qələm qalxır. Baxın, gəldi bura, sıçrayış etdi aşağı, həmin təzədən sıçrayış edir yuxarı, qalxır da. İ qrafik təzədən belə bir qrafik alınır ki, bu da nədir? Kəsilən funksiyalardır. İndi bizə deyir ki, qrafiklərdən göründüyü kimi aşağıdakı hallarda funksiya x = c nöqtəsində kəsilən olur. Birinci, funksiya x = c nöqtəsində təyin olunmayıb, lakin baxın burdakı kimi. Lakin onun müəyyən ətrafında təyin olunub, yəni müəyyən ətrafında təyin olunub. İkinci, f(x) funksiyasının x = c nöqtəsində limiti yoxdur. Yəni burada deyir ki, baxın mövcud deyil. 3-cü fəx funksiyasının xb və c nöqtəsində limiti var, lakin bunun kimi limiti var, lakin fc-yə bərabər deyil. fc bərabər deyil. E, amma e, burada isə bərabər, hə, bərabər deyil, doğru bərabər deyil. E, funksiyanın qrafikinin kəsildiyi nöqtənin apsisinə kəsilmə nöqtəsi deyilir. Yuxarıda göstərilən şərtlərdən heç biri ödənilmədikdə funksiyanın x = c nöqtəsində kəsilmək olduğunu demək olar. E, sonra baxırıq uşaqlar burdakı funksiyanın nöqtədə kəsilməzliyi. f e, funksiyasının c nöqtəsində kəsilməz olması üçün aşağıdakı 3 üç şərt ödəməlidir funksiya x = c nöqtəsində təyin olunma, olunmalıdır. İkinci limit x yaxınlaşdıcə fx limiti odmalı. Hə, bu kəsilsizlik üçündür. Baq, baya, bayaq oxuduğumuz nə üçün idi? Kəsirlən olması üçündür. Deməy buların əksi e, nə verir bizə? E, verir bizim funksiya nöqtədə kəsilməzliyi üçündür. 3-cü də ki limit x yaxınlaşır c-yə, fx = fc bərabərliyi normaldır, ödənməlidir. Burda isə fərqli idi, ödənməmişdim. Sonra nümunəyə baxırıq uşaqlar. Nümunə verib bizə bir dənə. Aşağıdakı funksiyanın kəsilməzliyini araşdırın. Birincidə belə bir funksiya verib ki, jx bərabərdir x kvadrat çıxılsın 1 x çıxılsın 1. Burada onun həlli üsulunu verib bizə. Yəni fikir verin, burada bu qrafik artı artı sanki gedir, artı artı gedir. Onda x kvadratı - 1 x - 1, yəni x bərabərdir 1 nöqtəsində təyin olunmayıb. Çünki bura biz 1 qoysaq 0 e, e, verəcəy. Ona görə biz deyirik ki, bu təyin olunmayıb. Onda x bərabərdir 1 nöqtəsində biz deyəcəyik ki, nədir? Kəsiləndir. A variantı üçün belə deyirik. Sonra e, B variantı üçün isə belə bir funksiya verilib. Yəni ikisinin də həlli zaten var. Mən qısa şəkildə sizə izah edirəm. f(x) = xə x <= 1 olanda x² x > 1 olanda. Burda uşaqlar, e, elə bil ki, limit limit 1-ə sağdan yaxınlaşanda, sağdan yaxınlaşanda e, burda x kvadratı bərabərdir 1 olacaq sağdan yaxınlaşanda. Onda orada da yəni x kvadratı bərabərdir 1 nöqtəsində də kəsiləndir deyəcək və siz burada oxuyarsınız daha aydın ə, izahlarını sizə verib. Sonra keçirik indi biz nəyə? Ə, keçirik 1-ə, yəni B variantında qrafiki burada verilmişdir. Fikir verin, kəsiləndir. Yəni gəlir bura, yəni qalxır qələm, qələm qalxır, bir də gedir ə, bu hissəyə. Burada da bir də ə, kəsilən olduğu üçün x bərabərdir 1-də, yəni tən olmayan olduğu üçün, yəni burada qələm qalxmamış, qrafik çəkilməyib. Yəni elə bir qrafik gəlir bura ə, elə bil ki, qrafik bura gəlir və x kvadratı - 1-də, yəni belə gedirdə belə bir qrafik olur. Yəni qalxır qələm, yenidən çəkilir. E, Burudakı qrafik gəlir belə və təzədən qələm qalxır, keçir, belə olur kəsilmə e, funksiya olur. Keçək indi öyrənmə tapşırıqlarına uşaqlar. Öyrənmə tapşırıqlarında 1-dən e, funksiyanın qrafikinə görə x = c nöqtəsində kəsilməzliyini araşdırın. Aha, burada A variantında fikir verin. E, Soldakı limit birdə sağdakı limit e, elə bir ki fərqli ədədlər olduğu üçün kəsiləndir. E, yəni şəkli e, şəkildən də bax bu qrafikdən də görünür ki, şəkli davam etdirmək üçün elə bir qrafik gəlib bura qələmi götürmüşük va qələm götürülüb və nə olub? Yenidən bax burdan başlamaq lazımdır da. Yəni bunun nədir? Limiti yoxdur deyəcəyik. Sonra B variantında burada da təyin olunmadığı üçün, təyin olunmadığı üçün kəsiləndir. Demə, C variantına baxırıq. C variantında fikir verin, bu nöqtədə biz deyəcəyik ki, kəsiləndir. Qrafikə də bir soldan gətiririk yuxarıya. Sonra qələmi bax götürürük, aşağı gətiririk, bu dolu olan yerə gətiririk. Dolu olan nöqtədən, yəni qaldırılıq yuxarı yenə elə bir qrafiki yuxarı doğru aparırıq da, yəni ardına aparırıq. Onda deyəcək ki, bu nöqtədə limiti var. Sağ və sol limiti üst üstə düşür, amma limit qiyməti limit qiyməti üst üstə düşmür. Ona görə deyəcək ki, nədir? Kəsiləndir. Sonra baxırıq D variantına. D variantına fikir verin. E, D variantında soldan, elə bil ki, sol tərəfdən yaxınlaşanda müsbət sonsuzluğa doğru gedir. Saxt tərəfdən yaxınlaşanda, sağ tərəfdən yaxınlaşanda mənfi sonsuzluğa doğru gedir. Onda limitlərdən biri müsbət sonsuzluq, biri mənfi sonsuzluq olur. Onda deyəcək ki, limit qiyməti yoxdur və kəsiləndir. E, belə uşaqlar davam eləyək, keçək 2 nömrəli tapşırığı. Bu 1-ci də fikir verin, belə bir qrafik verililib biz də deyir ki, a f a, yəni bərabərdir sağa işarəsi b. Yəni burada deyir ki, x sol sağdan yaxınlaşanda a f x bərabərdir sağa işarəsi. Limit soldan yaxınlaşanda f x bərabərdir sağa. Bir də limit x a-ya yaxınlaşanda f x limiti varmı, yoxmu? Yəni belə bir şeydir. Burada e, kəsilmə nöqtəsi 2-dir, elə bil ki, baxın. Burada kəsilmə nöqtəsi 2 hədif verən içərisində doludur. Yəni FA burada yoxdur. Yəni limit qiyməti var, amma öz qiyməti yoxdur. Biz belə deyəcəyik bura üçün. Sonra B variantında x əm, sağ tərəfdən yaxınlaşanda, sağ tərəfdən yaxınlaşanda 2 olacaq. Sol tərəfdən yaxınlaşanda da onda 2 olacaq, düzdür? Onda sağ və sol limitləri üst-üstə düşdüyü üçün limit qiyməti var. Keçək ikinciyə. Burda, eee, burda kəsilən nöqtəsi, kəsilən nöqtəsi uşaqlar 1-dir. Kəsilən nöqtəsi 1-dir. Fikir verin. Onda sol və sağ limitləri var. Sol və sağ limitləri var. Yəni hər x-i elə bil ki -2-dir. E, -2-dir. Yəni limit x a sağdan yaxınlaşanda fx də bərabərdir -2. Limit x soldan yaxınlaşanda da fx bərabərdir -2. Onda bu da olacaq -2. Limit x yaxınlaşır a-ya fx bərabər olacaq -2. Onda a variantı da uşaqlar. fa da olacaq 2. Yəni 1 verəndə 2 alır. Ona deyəcək ki, bu fa da var da, yəni olur 2 keçirdik neçə? 3-cüyə. 3-cüdə burda A nöqtəsi fikirlərin. Bax burda içərisi boşdur. A nöqtəsi -2-dir, -2-dir. -2 verəndə nə olur? +1 olur. Onda FA bərabərdir 1 olacaq. Onda sağdan bir də soldan yaxınlaşmalar da nəyə bərabər olacaq? Sağdan və soldan yaxınlaşmalar -1-ə bərabər olacaq hər ikisi. -1-ə bərabər olacaq. Sonra ə, demək ə, nəyə baxırıq indi? D variantında. Onda bizə deyicək ki, limit qiyməti də onda D variantında, limit qiyməti də ə, x yaxınlaşır a-ya f(x) bərabər olacaq -1-ə. 4-cü də uşaqlar, 4-cü də fikir verin. Burada ə, limit qiyməti yoxdur. Limit qiyməti yoxdur. Ə onda biz deyəcəyik ki, sağ və sol limitlər üst-üstə düşmədiyi üçün bu limit x yaxınlaşır a-ya f(x) əlbəttə ki yoxdur da, yəni limiti yoxdur. Bunun deyəcəyi ki, limiti yoxdur. Keçirik 3 nömrəli tapşırığa. Burada deyir çoxhədrlərin kəskin nöqtələrini, əgər varsa, müəyyən edin. A variantına baxırıq. f(x) = x³ - 4x² üzərinə gəl 7. Ümmetlə çoxhədllərin, yəni çoxhədli funksiyaların kəsilmə nöqtəsi e, olmur. Yəni onun təyin oblası istənilən ədəddir. Yəni kəsilmə nöqtələri olmur, yəni belə deyirik də, təyin oblası istənilən ədəddir. B-də e, f(x) = 1/x çıxılsa bir funksiyasına baxırıq. Burada fikir verin, kəsr-rasional funksiyadır, elə bil ki, kəsr-rasional funksiya da məxrəcin elə bil ki, 0-ı e, çevrən qiymətində təyin olmadığı üçün e, biz deyəcəyik ki, həmin nöqtədə kəsilmə nöqtələridir. Kəsilmə nöqtələridir. Keçərək e, C-yə Burda fx = x2 - 9x + 18 bax bunun kimidir. O da e, yəni burda da tam əmsallı, çoxhədli funksiyadır. Kəsrmə nöqtəsi yoxdur. Keçirik növbətiyə D variantına. Burda fx = x2 + x bölünsün x funksiyasıdır. Burda elədir ki, x = 0 kəsrmə nöqtəsidir. Həmin nöqtədə təyin olunmuyor keçək indi keçəyəm yeni mövzuya keçirik. Aha, yenə də yeni mövzu gəlir burdan. Funksiyanın intervalda kəsilməzliyi. Burda tərif verilib, AB intervalının hər bir nöqtəsində kəsilməz olan funksiya bu intervalda kəsilməz funksiya deyilir. Fikir verin, interval deyəndə yəni A ilə B özü ora daxil deyil. Funksiyan parçada kəsilməməsi deyəndə f(x) funksiyası AB parçasında təyin olunub, AB intervalında kəsilməzdirsə və limit x sağdan A-ya yaxınlaşırsa f(x) bərabərdir f(a)-ya, limit x B-yə -ya soldan yaxınlaşırsa, yəni sol tərəfdən də, sağ tərəfdən də heç biri bu aralığa daxil deyil. f(x) bərabərdir f(b) olarsa, f(x)ə AB parçasında kəsilməz. Bax bu parça belə kəsilməz funksiya deyilir. Yəni bu dərsi uşaqlar özünüz oxuyarsınız. Yəni vaxt vaxtımız getməsin. Yəni maraqlıdır. Hər şey qəşəng izah edir. Gəlir və ixtiras teoremi parçada kəsilməz funksiya özünün ən böyük və ən kiçik qiymətlərini alır parçada. Söhbət parçadan gedir. Sonra Korşi teoremi gəlir. Burda da uşaqlar elə y = f(x) funksiyası AB parçasında AB parçasında kəsilməz olub. Onun üç nöqtələrində fikirlə qələmi qal, e, qaldırmırıq da, belə də elə e, qrafik çəkilib. Onun üç nöqtələrində, üç nöqtələrində əks şərhdə qiymətlər alırsa, AB parçasının daxilində heç olmasa bir nöqtədə sıfıra çevrilir. Yəni bir nöqtədə sıfıra çevrilir. Aha. Sonra nəticədə parçada nəticə. Parçada kəsilməz funksiya ən kiçik və ən böyük qiymətləri arasındakı hər bir qiyməti alır. Uşaqlar, burada nümunələr var və həlləri izah olunub. Bunlara özünüz baxarsınız. Biz keçək çalışma həllərinə. Öyrənmə tapşırıqlarını keçirik, uşaqlar. Deyir ki, hər bir qrafikə görə limitləri müəyyən edin və funksiyaların kəsilməzliyini araşdırın. İndi A variantı verir bizə belə bir limit x sağdan C-yə yaxınlaşır f(x) fikir verin bura belə bir qrafikdir sağdan yaxınlaşır yəni C özü də mənfi müsbət 3-dür düzdür C özü müsbət 3-dür onda limit x sağdan yaxınlaşanda C-yə f(x) bərabər olar nəyə bax 1-ə birə bərabər olur. Həm sağdan, həm soldan yaxınlaşanda 1 e, olur. Yəni həm sağdan, həm soldan da yaxınlaşsa 1 olur. E, Keçək indi e, B bəndinə. B bəndində belə bir funksiya verilib. C deyir soldan yaxınlaşır f(x) f(x)-in qiyməti nəyə yəni, bərabərdir? Burda e, elə bil ki -2 burada düyün nöqtəsidir də. E, düyü nöqtəsidir. Özü də verir bizə ki, -2 ilə -2 e, e, aralığı verib, düzdür? Mhm. Mm burada e, ha hə, bu, hər birinə aiddir. Hər biri üçünə gedəcək bunu, hər biri üçünə gedəcək. E, bayaq kəndə biz nə etdik? Bayaq kəndə elədi, həm e, sağdan, həm soldan birdir. Sonra bir, burada da ki, elə bir ki, eee Bu soldan yaxınlaşma, yəni soldan da yaxınlaşma elə 1 olur da, düzdür? Aha, soldan da yaxınlaşma elə 1 oldu. Və salam. Yəni nədir bu? E, özü də ki cədvəl bizə 3dür. Və salam. Sonra ıı, ikinci şəkildə baxırıq indi. İkinci şəkil üçün bulara tətbiq eləyəcəyik də, düzdür? İndi limit ıı, sağdan yaxınlaşanda c-yə f(x) funksiyası üçün, f(x) funksiyası üçün nə olacaq? -2 olacaq. Sonra limit ıı, soldan da yaxınlaşanda onda nə olacaq? -2 olacaq da, düzdür? Və sala. Limit qiyməti də ki, elə bil ki, burada nə olacaq limit qiyməti? Bu Mmm, burada limit qiyməti də ki, üst üstə düşürdə, düzdür? Üst üstə düşür. Kəsilməz funksiyadır. Sonra burada fikir verək indi üçüncüyə. Belə bir qrafik verib 3-ə yaxınlaşır. Limit qiyməti, limit qiyməti budur da. Limit qiyməti 3-ə yaxınlaşanda 0 verir. Mhm. Mm Onda 3-dəki qiyməti isə, 3-dəki qiyməti isə 1-ə e, bərabərdir. Yəni faktiki qiyməti ilə limit qiyməti üst-üstə düşmədiyi üçün onda deyəcək ki, bunun e, limiti yoxdur. Bunun limiti yoxdur, onda deyəcək kəsiləndir. Demə baxırıq, demə axırıncıya, axırıncıya baxırıq. E, burada nədən səhv baş verir? Əslində burada da -2-yə e, soldan, bir də sağdan ə bu yaxınlaşma var da, yaxınlaşır. Və bunlar soldan bir də sağdan yaxınlaşanda eləbuki 2 olur da bunun qiyməti. Yəni burada x c-yə sağdan yaxınlaşanda f(x) olanda 2 olur, bir də soldan da yaxınlaşanda 2 olur. Amma limit x yaxınlaşanda -2 olanda isə 3 qiymətini alır. 3 qiymətini alır. Biz bunların nə deməliyi bilməliyik. Davam edək uşaqlar. Davam edək. E, keçirik indi 5 nömrəli tapşırığa. 5 nömrəli tapşırığa keçirik. Deyil, verilən funksiyaların e, kəsimə nöqtələrini müəyyən edin. Bu nöqtələrdə e, limiti varsa tapın. Biz də nə edirik? E, Biz burada bunları qeyd eləyirik ki, görək söhbət nədən gedir. Baxırıq bura. Demək, x kvadrat - 4 olanda burada e, sanki x = 2 nöqtəsində kəsiləndir, də düzdür, kəsiləndir. Yəni burada təyin olunmayır. Onda biz nə etməliyik? Biz bunu sadələşdirməliyik də. Limit e, onda x yaxınlaşır 2 eləyəcək də. x kvadratı x-4-ü yazarıq x-2, x+2 kimi yazaq. Aşağıda da x-2 olsun. Bu x-2-lə ixtisar gedəcək. Qalacaq limit x yaxınlaşır 2-yə. Burda da x+2, onda 2 qoysaq yerinə olacaq 4. Sonra ikinciyə baxırıq. f(x) = İndi burada da ə, fikir verin, burada eləbiki -5 qiymətində də ə, kəsrəndir -5 qiymətində kəsrəndir. Onda bunu da necə yazarıq? Limit x yaxınlaşır -5-ə. Yuxarıda x - 5, x + 5, aşağıda x + 5. X + 5-lər gedir. Onda qalacaq -5 - 5 olacaq -10. Sonra 3-cüyə baxırıq. px px bərabərdir modul x üzərinə gəl 2, bir də x üzərinə gəl 2 burda sanki biz nədən istifadə edirik şərtdən istifadə edirikdə elə bir x + 1 > 0 x də > nə olacaq burda 2-dir hə 2 2 2 böyük x də böyük bərabərdir mənfi 2dirsə, demək, onda biz bunu neyəyərik? Modulsuz açarırıq. Yəni x + 2 bölünsün x + 2 bərabərdir 1 olar. Yəni x -2 olsa, elə bir soldan yaxınlaşarsa, soldan yaxınlaşarsa, mənfi x + 2 bölünsün x + 2 bərabərdir -1 olar sağdan yaxınlaşanda isə sağdan yaxınlaşanda onda x+2 bölünsün x+2 bərabərdir 1 olacaq. Yəni bunların limiti yoxdur. Sıçrayış edib artıq da elə bir ki üst üstə də görürsüz qiymətləri üst üstə düşmür. Keçirik indi nəyə? 4-cüyə. 4-cüdə f(x) = 5 üzərinə gəl x. Burdan da x-2. Onda biz deyirik ki, x çıxılsın, e, yəni x = 2 nöqtəsində nədir? Təyin olunmayıb, elədir. E, onda biz deyənərik. Onda 2-yə bir dəfə soldan yaxınlaşarıq, bir dəfə də sağdan yaxınlaşarıq, düzdür? Onda e, limitin olub olmadığını biz bilərik. Əgər soldan yaxınlaşsa ə dəyərət ki, nə deyərik onda? Onda 1.9 sanki çıxılsın 2 verir bizə hardasa nə? mənfi e, mənfi 0.1-də düzdür? Aha. Onda 0-a e, yaxınlaşır da bu sanki. Düzdür? 0-a yaxınlaşır və e, aşağısı mənfi olur. Elə deyil? Yəni fikir verin uşaqlar, limit demək x yaxınlaşır 2-yə soldan. Soldan yaxınlaşır. 5 + x aşağıda x - 2 olsa, o da bərabərdir. Elə belə ki, sanki 5 bölünsə 0-dan 1-də 1 elir də, elirdə, o da bərabər olur mənfi. Mənfi, o da hər də hər dəsa təqribən də təqribən bərabər olur -5. Onda əgər onda limit x yaxınlaşır 2-yə sağdan yaxınlaşsa görək nə olur. Sağdan yaxınlaşsa 5 + x x Aha, sadə ayağarlasa onda elə 5 o olur, 5 özü olacaq. Aha, onda da deyəcək ki, ə, limiti yoxdur. Limiti yoxdur. Keçirik indi 6 nömrəli tapşırığa. 6 nömrəli tapşırığıda nömrəl tapşırığı funksiyanın verildiği ifadəni sadələşdirin. Qədədilmiş nöqtədə kəsilməzlik haqqında fikirlərinizi bildirin, yazın. Aha, baxaq burada A variantında nə deyir? Göstərmək ehtiyac varma? fx = x2 - 9x + 3. Burada da x nədir? Mənfi -3. Onda x = -3 kəsilmə nöqtəsidir. Yəni 3 qoysaq aşağı nə olacaq? 0 olacaq. B variantına baxırıq. fx = x3 - 1. Aşağıda x2 = 1 x=1. Yenə də kəsr məntəqəsidir. 1-i burada yerinə qoysaq məxrəcinə verəcək bizə 0 verəcək. Keçirik C variantına. f(x)=x-4 yuxarıda da aşağıda kökəyin altında x-2 burda da x bərabərdir 4dir. 4-ü yerinə qoysaq 2-dən də 2 çıxsaq məxrəc bizə verir 0, 4-də burda kəsilmə nöqtəsidir. Keçirik bu D variantından. D variantında belə bir funksiya verilib. Deyir x bərabərdir 2 2. Yəni x məxrəci 0 olan ə sıfır çevirir də. Kini qoysaq məxəci sıfırı çevirir. Onda deyirik ki, kəsilmə nöqtəsidir. Sonra keçirik 7-yə. Bir funksiyanın verilən nöqtədə kəsilməz olub-olmadığını müəyyən edin. Müəyyən edək. f(x) = yuxarıda x, aşağıda x³ / x³ üzərinə gəl 3. Biz burada ə, nə edərik? Biz deyəcəyik ki, x = -2 olanda kəsilmə nöqtəsidir. Hə, burada ə, həllər ə, variantlar verilib uşaqlar. Ə, variantlar verilib. Burada kəsilmə nöqtəsi, amma yox, onda burada bu -2 bura daxil deyilsə, mən fikirlərim müsbət 2 daxildir, amma -2 daxil deyil. Amma -2 daxil olsaydı biz deyərdik ki, nə idi? Kəsilmə nöqtəsi idi. Demə -2 özü daxil deyil, kəsilmənizdir deyəcək onda sonra B variantında -4-lə 4 bir də 3 parçasını verib. Demə hər birində uşaqlar kəsilməzdir də bu, kəsilməzdir. İndi e, ikinciyə baxaq. f(x) = |x|/x funksiyasında. Yəni x əgər 0 olsa, yəni deyəcək ki, kəsiləndir ə amma burada fikir verən yenə bayaqki kimi bu sıfır burada daxil deyil. Onda sıfırla 1, ə sıfır 1 də 1 parçasında, yəni burada nədir? Ə, ə, kəsilməzdir də, düzdür? Kəsilməzdir. Ə, B variantında -1-dən 1 parçası. -1-dən 1 parçasına sıfır daxil olduğu üçün onda bax biz deyəcək ki, kəsiləndir. Bax burada diqqətli olmaq lazımdır. 8 nömrəli tapşırıqdan. Verilən şərtlərə uyğun hər hansı funksiyanın qrafikini dair çəkin. Baxılan nöqtədə funksiyanın kəsilməzliyi haqqında yazın. Fikir verin. Burada A variantında limit x 2-yə sağdan yaxınlaşır, f(x) = 1 və limit x 2 soldan yaxınlaşır, f x = 1. E, demək, limiti 1-dir də. Yəni əgər x 2 e, nöqtəsində təyin olunubsa və yaxud ordakı qiymətində funksiyanın qiyməti bərabərdir 1 olarsa, onda funksiya deyəcək ki, kəsilməzdir. B variantına baxırıq. Limit x 3-ə sağdan yaxınlaşanda f(x) = 2, limit x 3-ə e, soldan yaxınlaşanda f(x) = 1 olur da. Burada sanki müxtəlif qiymətlər alır da. Onda müxtəlif qiymətlər aldığı üçün kəsiləndir. Elə bil ki, elə bil ki, x 3-ə soldan ə, sağdan yaxınlaşanda ə, sola gedək. Soldan yaxınlaşanda elə bir qələmi birdən götürürük, elə bir birdən qələmi götürürük, gətiririk. Elə bir x 3-ə sağdan yaxınlaşanda 2-dən sanki başlamalıyıq da. Belə bir şey olur. Ona görə də dedik ki, bu ə, funksiyalar kəsiləndir. Keçirəy indi 9 ə, nömrəli tapşırığı, 9 nömrəli tapşırığı. 9-da deyir, qrafikləri verilmiş funksiyaların hansı aralıqda kəsilməz olduqlarını müəyyən edin. Biz də baxaq bura, ə, belə bir şey verir bizə. Birincisi, ə, f(x) = x / x² + x + 2. Düzdür? Belə bir ə, kəsrə verilib də. Bizə demişik ki, məxrəci sıfıra çevirən qiymətlərində kəsiləndir. Digər qiymətlərində isə ə, nə deyirik? Kəsilməzdir. 1-ci də elə bir ki, məxrəcin diskriminantını tapsaq mənfi verəcək. Yəni diskriminant kiçik olduğu üçün ə, mənası olar, onda kəsilməzdir. Kəsilməzdir. Keçirik 2-yə. 2-də deyirik ki, fx bərabərdir ə, x kökün altında x + 3 belə bir qrafik verilib, belə bir qrafik verilib. Onda burada -3-lə belə bir ki, 2 aralığında kəsilməzdir. E, burada belə bir ki, x + 3 >= 0 olanda fikir verin. Baxın, e, x + 3 >= 0 onda x də >= -3 olar. Onda elə bir ki, -3-dən sağda, -3-dən sağda elə bir ixtiyari ədəd ə, yəni alır da, ixtiyari ədəd üçün onda bu təyin olunub. Düzdür? Onda deyirik limiti də var. 3-cü də f(x) = x + 1 məxrəci kökün altında x, yəni bu qrafikdə verilib. Onda nə deyəcək biz burada? Burada deyəcək ki, biz deyəcək ki, ə 0-dan 4-ə kimi kəsilməzdir deyərik. 0-dan 4-ə kimi kəsilməzdir. Belə uşaqlar, bu günlük bu qədər. Ə, gələn dərsdə yenə davam eləyərik. Bəyəndisə paylaşın, istifadə eləyin, digər uşaqlara göndərin. Ə, hər biriniz seç olmasa bu limitlər haqqında məlumat məlumatlanın. Sağ olun uşaqlar.